prezidentimiz var bizim. Xalqına verdiyi bir vədə belə xilaf çıxmayıb. Son 20 il ərzində bütün verdiyim vədlər, bütün qarşıma qoyduğum vəzifələr icra edildi. 30 illik yaramızı 44 gündə torpaqla azad eləməklə özü-öz adını tarixə yazdırıb. Ali başkomandanımız var bizim. Dəmir yumruğundan, qətiyyətindən, cəsarətindən qaçan olmayıb hələ. O bizi 44 gün müharibə müddətində tək qoymadı. Əzizimiz var bizim. Hər kəs görər görməz, qucaqlamaq istəyər. 10 gün bunun haqqında danışasan, qutara bilməzsən. Ki, bunun yaxşılığına görə. O, ilhamdır. Azərbaycanın ilhamı. Onu ən səmimi duyğularla təbrik etmək istəyirik. Öz adımdan və bütün Naxçıvan sənətkarları adından çox istəyərdim ki, bu hədiyə sizə çatsın. Mən istəyərim ki, sinif yoldaşımla və bir yerdə Naxçıvanda qeyd edək açığımızı və sizə təşəkkürlərimi bildirmək istəyirəm ki, bəlkə də siz olmasanız biz burada olmayardıq. Yaxşı ki, sən varsan, biz sənin sayəndə torpaqlarımızı yenidən azad etdik. Doğum gününüzü təbrik edirəm. O qədər ürəkdən istəyirəm ki, onu. Hər zaman Azərbaycan xalqının qüduru olsun. Hələ bunlar nədir ki? Xoş günlər, xoşbəxt günlər, yoluna düşən günlər hələ qarşımızdadır. Şəhid Məmmədov Sahil, Novruzov Ümid, Əskərov Tural, şəhidimiz Bağır Ələkbərov, şəhidimiz Tağı Azər, Göydağlı Ramazan, şəhid Məmmədov Ümid. Hər birinin adından cənab prezidentimiz İlham Əliyev, qardaşımız, sizin doğum gününüzü təbrik edirəm. Yaşasın bütün Azərbaycan. Qarabağ!